Salam, hər vaxtınız xeyir. Gözəl Pastevi izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayım. İzləyicilər, 2 həftədən artıq olardı gec-gec canlı yayımlara, efirlərə çıxırdım. Artıq bu gündən bir balaca özümü yaxşı hiss edirəm. İnşallah gələn həftədən həmişə kimi hər gün sizlərin qarşısındayım və canlı yayımlarda olacağım. Bu gündən artıq Hüseyin TV-də də qısa metrajlı videoların müraciətlərim gedəcək. 2021 martın 16-sı. Bu günləri Novruz bayramının axırıncı çərşənbəsidir. 3 gündən sonra, 4 gündən sonra Novruz bayramıdır. Cəmi dünya Azərbaycanlıları Novruz bayramının axırıncı çərşənbəsi mübarək olsun. Bəli, biz bu il bayram keçirmirik, çünki bizim 3000-dən çox 2-ci Qarabağ döyüşlərində şəhidlərimiz oldu. Cəmi istər birinci, istər ikinci və bu dövrdə Qarabağ torpaqları uğrunda şəhid olanlara Allah qəni-qəni rəhmət eləsin. Torpaqları nurla dolsun. Mən onların valideynlərə qarşısında baş əyirəm ki, bəli, 27 il bizdə istər dünyanın Avropa, istəyir Aziya, istəyir köhnə 15 post-sovet dövründə bizim torpaqlar əsarət altındaydı. Biz utanırdıq. Biz erməniləri görəndə bəli utanırdıq ki, uduzumuz kimidir. İndi bugünkü gün həmin ermənilər san kimi qaçıb ora-bura gizlənirlər. Bu hamısı bizim o şəhid qardaşlarımız, şəhid ballarımızın sayəsindədir. Eləcə də bu bəla pandemiya dövründə dünyasını dəyişən axsaqqallar, ağbirçəklər, orta yaşlılar. Allah qəni-qəni rəhmət eləsin. Mən nə görə bunu deyim? Bəli, bu günləri bizə çərşənbə deyirlər, Noruz bayramımız bayram eləmirik. Amma həmin şəhidlərimizin körpə balaları var ki, 4, 5, 6, 7, 8 yaşında. Eləcə də dünyasını pandemiya xəstəliyinə, koronavirusdan dəyişən həmin o yaşlarımızın nəvələri var. Onları başa düşmək lazımdır. Onlar evlərində yumurta bəzəyib, səməni qoyub, tonqal qalıb. Bu bizim yeni ilimizdir, müsəlmanın yeni ilidir. Yenə bir daha deyirəm. Noruz bayramımız qarşıdan gələndir və axırıncı çərşənbə öz mübarək olsun. Mən bu günləri buradan üzümü tuturam Azərbaycanın Ağatda oğlanı İlham Əliyev. Gülürəm valla, deyəcəklər niyə gülürsən? Mən indi sizə bizim xalq artisti var, yaxşı xalq artisti, qəşəng bir söz deyil. Mən onun çıxışını qoyacam və sonra davam edəcəm. Buyurun izləyin. Bəyəm o işit gələn pəncərələrin o evlərin hamısında xoşbəxt adam var mı yaşayır? Xeyr, o evdə işinin yanmağı, hələ o evdə xoşbəxt deyil olmağı demək deyil. Bəlkə də qaranlığın içərisində qalmış biri o işıqlar aləmində olanlardan daha xoşbəxt. Bizim sənətkarımı çox ilham edir. Düz söz dedi. Dedi, elə ailələr var ki, işıqları yanır. İş onda da ölkə olar xoşbəxtlər. Amma elə ailələr var ki, işıqları yanmır, onlar da oradan da xoşbəxtlər. Baxmayaraq ki, bugünkü gün rejimin axırıncı çərşənbə, işıqları yanır, evlərində bayram abu həvasıdır. Eləcə məmurların, nazirlərin, bugünkü gün hakimiyyətdə olanların işıqları yanır. İş onda da ölkə sizlər xoşbəxtsiz. Bəlkə də bugünkü gün bizim kasıb xalqın işığı yanmır, amma onlar xoşbəxt. Onlar xoşbəxtlər ki, onlar bu qədər qardaşlara sahib deyirlər. Bax, bu şairimizin, bu sənətçimizin bugünkü gün o sözü yerinə düşür. Elə qara pəncərlər var ki, onların evlərində doğrudan da bu günləri xoşbəxtlik yaşanır. İlham Əliyev, Nujeli bu günləri, mən bundan üçüncü Novruzdur ki, evindən, işindən didərgən düşmüşəm. Məni kimi 100 minlər var. Başını götürüb gediblər. Bununla biz demokratiyadan danışırıq. Niyə gediblər? Bu günləri mən Ukraynada baxıram ki, doğrudan da gəlib, bəlkə də burada hər bir işə əl atırlar ki, balalarına çörək pulu göndərsinlər. Onlar məgər Azərbaycanda qalıb işləyə bilməzlərmi? Yəni bu neft, necə sizin bir tərxək var, Murad Dadaşıq, neft ancaq dövlətə məxsusdur. Həmin yerin altında olan, torpağımızın altında olan neft bizlərə və başını götürüb 15 post-sovet, köhnə post-sovet respublikasına, eləcə Avropaya, eləcə Aziyaya, eləcə Amerikaya gedənlərə
onların payı yoxdur orada. Ancaq bugünkü gün bu neft sizlərə, sizlərin payıdır. Bununla biz bayram keçirəcəyik. Bəlkə Maksud Mahmudov səhv deyir, İlham Əliyev. Mən keçən Noruz bayramında demişdim ki, şeydir yerə girəm. Hər evə bayram qabağı çıxar bir 150 man, nə 150 man, ver, hər evə verirəm. Dayı bu nənəsi, anası erməni Sahil Babayev kimi pandemiya dövründə 600 min, Azərbaycanda 600 min adam var, onlara 190 man verildi. Belə eləmək lazımdır. Bax, onda deyərdim ki, doğrudan da sizin qanınızda əsil müsəlman qanı axır. Bugünkü günləri xalqımızın qayğısına qalaydınız. Bugünkü gün başını Azərbaycandan götürüb, haqq ədalət görür ki, yoxdur. Sözün yana aparıb içəri salırlar, sözün yana aparıb döyürlər. Cəmaat başını götürüb qaçıb, başını götürüb qaçıb İlham Əliyev. Cəmaat bu günləri qorxur torpağına gəlməyə. Bu günləri siz, sizin həyat yoldaşınız, sizin qızınız Tonqalın ətrafında olub, Çərşənbəni qeyd eləməlidir, yerdə qalanlar yox. Bugünkü gün siz gedib atavızın, anavızın məzarına yasını oxudurub səməni qoymalısınız, yerdə qalanlar yox. Biz hansı düzgünlükdən, biz hansı demokratiyadan danışırıq, hə, İlham Əliyev? Bugünkü gün kimindir evində, hamının körpəsi var, uşaq pulu deyib barbar bağırırlar. Neçə illərdir, vermək olmazdı. Qoyduğun icra hakimiyyətləri. Biz gördük ki, 2020-dən indiyənə kimi nə qədər icra başçılarını tutdun, hamısının altından milyonlar çıxdı. Niyə? Bu xalqın puludur. Bu həmin o analar, bacılar qışqırra, balama uşaq pulu ver, onların puludur. Niyə? Bu nazirlərin, bu məmurların, bu günləri, bu yaxınlarda Mehman Hüseynov dronqla şəkillərini çəkib, villalarını göstərdi, tez aparıb tutdular, dronqun əlindən aldılar. Hansı pullar? O bizim balaların puludur. O bizim şəhid ailələrin, qazilərin, bugünkü gün cəhdədə olan döyüşən balaların puludur. Bu pullar sırf sizə mənsubdur. Bugünkü gün 65 yaşından yuxarı pensiyanı verirsən. Ha, kim qalıb 65-dəni? Elə mühit gəlib ki, kim qalıb 65-ə? Heç olmaz 60 ilə yedim pensiyanı. 60 ilə yedim, 5 il qalıb dövlətin pulundan yiyərdi. Siz yeməlisiniz. Hər şey sizə şamildir. Gedib ölülərimizə qara bayram keçirmək sizlərə şamildir. Balalarımızın ətrafında aş dəmləmək sizə şamildir. Bizlərə yox. Biz krokodil balasıyıq. Atamızdan, anamızdan olsaq, Jirinovskinin sözü indiyənə gəlib düşür ki, prezidentini 7 milyon, indi amma 10 milyon, yenədəm çox, üzr istəyirəm, mən təqdir eləmirəm, mən özümü sayıram. Köləsi var, biz kölə deyilik. Zaman, vaxt gələcək, görəcəyiz ki, biz kölə deyilik. Məndə bir video var, onu qoymaq istəyirəm, görün mən onu tapacam, indi bir dəqiqə əzləyəcəm. Bəlkə də deyəcələr ki, Maksud Mahmudov, düz danışmır. Mən nəyini düz danışmıram? Görüm onu tapa biləcəmmi? Mən nəyi düz danışmıram? Mənə çox maraqlıdır. Deyin görək, nəyi indiyənə kimi mən səhv demişəm? Deyəcəklər ki, Maksud Mahmudov vaxtikən tərəfində idi. Qardaş, bugünkü gün minlərlə adam çıxır, milyə, 100 minlərlə adam deyir. İlham Əliyev, səndən başqa hamısı xaindir, hamısı bilmir. Ha, necə bilmir? Cəmaat qorxusundan bunu deyirlər. Qorxusundan bunu deyir. Hamı quru deyir, Mehriban Əliyeva. Anamız, bazımız, birinci leydimiz, kömək ol ki, sənə dərdimizdir. Bunlar hamısı yalancı təriflərdir. Bunlar hamısı yalandan öz işlərini keçirmək üçün deyirlər, yəni başa düşsünlər deyirlər ki, belə eləmək lazımdır. Bəlkə mən Maksud Mahmudov yenə səhv danışıram. Sizi bugünkü gün kimlər tərifləyirsə Azərbaycandan, inanın səminliyimə qorxudan tərifləyirlər. Allaha and olsun qorxudan tərifləyirlər. Yəni ki, işləri keçsin. Belə təriflərlə öyrənmişsiniz. Bir dənə mitinglə görə tutma, döymə, qoy çıxın cəmaat sözünü üçün. Bilirsiniz, niyə qorxursunuz siz? Çünki cəmaat meydanlara girsə daha çıxmayacaqlar. Belə yox, belə bezirlər. Belə olmaz da. Bəlkə mən səhv danışıram. Türmələr, bax, belə ağzına kimi haqsız dustaqlarla doludur. Doludur da, bəli cinayətkarlar da var. Qoy cinayətkarlar cəzasını çəksin, amma günahsız tutulanlar var. Nə var, sözün düzünü deyiblər, qoymuşsunuz içəri. Nə var, çıxıb protiv danışırlar, qoyumuz içəri. Biz Koreya rejimindəyidir. Bəlkə o Cənubi Koreyadır, nədir? Bəlkə biz onlardan hansı demokratiyadan danışırıq, hansı haqq ədalətdən danışırıq? Mən söyüş-söyən deyiləm. Sənin də balaların var, sənin də nəvələrin var. Səninkilər, mən söymərəm. Balaların, nəvələrin sizi kimlərinə görə cavab verməyə ixtiyarı yoxdur. Onlar bu günləri yumurta boyayacaqlar, odun üstündən tullanacaqlar.
bədbəxt kasıbamı evdə oturub görəcəcək, görən sabaha mənim evdə bir çörəyim olacaqmı, görən sabah mən işıq pulu verə biləcəmmi, görən sabah mən günü gündən qalxan qaz pulumu, su pulumu onu verə biləcəmmi? Bunlandır. Hə, İlham eləyər. Budur. Budur demokratiya. Bu demokratiyadır. Bu əsl diktaturadır. Siz bilirsiniz kimləri xoşdursunuz. Mən indi bir video qoyacam. Baxın bir dənə xahiş edirəm. Siz bax bunu xoşlayırsınız. Bəlkə də nişan yoxdur deyə слышал звон, не знает где он. Rasim Mamedov, по кличке миллионер Rasim. Çünki bu milyonerdir, bu yaltar Rasimdir. Siz xoşlayırsınız ki, hələ nişanlanmayıb, adını eşidib onu təriflər düşünlər. Siz belələri xoşlayırsınız. Siz bugünkü gün venalarını doğrayan haqqı tələb eləməyə görə gəlirlər prezident aparatının qabağında üstünə benzin töküb sovetski cəmaatımı deyim, hansımı deyim, onları xoşlamarsınız. Onlar axı öz haqlarını tələb eləmək üçün maşına minib benzin töküb prokuraturanın qabağında durur, biri çıxır körpüyə özünü atmaq istəyir. Niyə görə kimsə özünü öldürüb sözünü sizə çatdırmalıdır, intiharı cəhd eləməli sizə çatdırmalıdır? Hansı axırıncı çərşənbəyindən sizə demək olar ki, İlham Əliyev çərşənbə mübarək olsun? Hansını? Erdoğana bax. Küçüyə çıxanda az qala əlindən öpürlər. Bax da, sən də hel ol da, niyə hel olmursan? Sən də xalqın tərəfində ol, sən də bu haqsızlıqları kim ki general leytinat verirsən, general polkovnik verirsən, burdan tutursan ki, akasa bu silsilə qətillərdə iştirak edib. Bilmirdin ki, bunlar kimdir? Bilmirdin ki, bu icra başçılarının hamısının götünün altından milyonlar çıxır ha? Bilmirsən ki, bunlar xalqın puludur? Səhv danışıram, İlham Əliyev. Bəlkə düz danışmıram. Ancaq və ancaq monopoliya deputatlarda, ancaq monopoliya biri bir taxıl götürə bilmir deyirlər filan kəsindir. Biri məndən sabun götürə bilmir deyir filan kəsindir. Biri banan götürə bilmir deyir şeytan şükründür. Bu nədir belə? Nədir? Fahişəlik, əyyaşlıq baş alıb gedir. Bugünkü gün efirlərə ancaq geyləri, petuxları çıxardırsınız. Deyirsiniz, hə budur, budur. Bəs hanı sizin orada qabaqlar sovetin dövründə yoxlayırdılar, sonra efirə buraxırdılar. Siz öyrənmişsiniz bizim cəmaatı baş aşağı eləməyə. Niyə? Biz gördük bu 44 günündə bizim oğlanlarımız Şuşa qalasına elə bir gün nicə edilər. Biz fəxr edirdik, bizim belə ordumuz var. Nicə kimi qalxırdılar, qalxıb aldılar. Niyə qabağını kəsdiniz? Qoymadınız ki, bu günləri Hadruta, Xocavəndə, Xocalıya, Ağdəriyə geçsinlər. Barmaqları ilə çıxıb gedirdilər. Niyə? Aprel döyüşlərində hələ o vaxt gedib alardılar, qabağını bağladı. Niyə? Maksud Mahmudov yalan danışır. Deyin, Maksud Mahmudov vətən xainidir. Ancaq Maksud Mahmudovun arxasınca bu Ukraynada olan Azərbaycan səfirliyini o tolalarına deyin, tutub gətirsinlər. Tut, gətir, məni də tut, onu da tut, bunu da tut, onu da tut. Oradan Məhəmməd Mirzəni döydürtdürün, oradan Orxan Ağayev döydürtdürün, oradan Qabil Mamedovu döydürtdürün, oradan Selinc Osman qızı deyin, belədir. Hamısını belirin, belirin, sonra. Sonra nə yaşayacaq İlham Əliyev? Bundan sonra nə yaşayacaqsan? Yaxşı, biz üzü aşağı yedirik də. Xalqın sevgisini eləmək lazımdır. Xalqın sevgisinə qazanmaq lazımdır. Mən dünənləri, dünən müsəlmanlardan ki, mən gördüm oyunlara Erdoğan məscidə gedirdi. Halbuki qoymadı. Getdi qırağda, düz ayaqqabıların yanı namazını, gəldi namazını qıldı. Get namaz qıldılar məsciddə, xalqın içində gir. Qoy xalqın orada dindarlar bir çıxıb düşünlər ki, bizim orada ömürlükdə yatan dindar qardaşlarımız var ki, Allah şükürlər torbasını tikib. Axı, istəmirsiniz də, torbasını tikib içəri saldılar. Xalqın içində qatışqinə. Yalandan o da elə, sabah çıxacaqsan Noruz bayramı, gör qız qalasına, gör qoyun kəsəcəklər, o kərəyində var idi. Qoyunun dərisinin altında bu dəqiqə axranılar deyilmək ki, mə, gör bu qoyunlardır da, o kərəyində göstərirlər. Belə olmayaq da, hansı bayramdan, hansı bugün biz haqdan, ədalətdən danışırıq, hansından? Xəstəxanalar
Pul, o hara dindir, pul. Bu neftin gelirleri hardadır? Bu neftten gelen pullar hardadır? Bizim Azerbaycan halkının diye bu. Bu bizimdi, sizin deyil. Adamın bir villası olar, adamın üç maşını olar. Tutaq ki, adamın iki evi olar. Sizdə hər rayonda, hər evdə, hər şeydə bu qədər var dövlət. Niyə lazımdır? Nə aparacaqsınız? Nə? Bax, əsas məsələ budur. Mən bir Azərbaycan vətəndaşı kimi, Azərbaycan vətəndaşı və məni kimi milyonlarla başını götürüb qaçanlar var. Dilara pislik eləyənlər də, ailəsi qalıb orada. Bilmirik bizim bu günləri, bu gün axırıncı çərşənbə, ailəmiz, balalarımız neyinir? Ondan qorxmursan, Allah talanın bəlasına gələrsən. Mən sənə necə deyə bilərəm, mənim prezidentim sənin bayramın mübarək olsun. Necə bunu deyə bilərəm? Mən deyə bilmərəm. Mən bircə onu deyə bilərəm. Allah bəlalı versin mənim prezidentim. Məni balalarımdan, məni kimlərini, milyonları balalarından ayırmışsan. Məni kimlərini, milyonlarını qoymursan gedib atasının, anasının qəbrini ziyarət eləsin. Mən necə dilim gələ bilər deyim ki, ay mənim prezidentim bayramın bari olsun. Mən amma elə demirəm, ay mənim prezidentim sənin bayramın qara gəlsin ki, bizim bayramımızı qara götürmüşsən. Sağ olun əzləyicilər.